Mən bu şeiri Ucar rayonunun Müsüzlü qəsəbə 8 saylı kitabxana müdürü Həsənova Əfsanə xanımın adından Şəhid Məmmədov Fikrətin əziz xatirəsini həsr edirəm. Tanıyın, tanıyın siz ey bu yoldan keçənlər. Dayanın, gözləyin, ayaq saxlayın. Bu tarixi bilməyənlər, bilənlər, günahsız torpaqda bir şəhid yatır. Körpə ikən anasını itirən, qayğıları yarım qalan fikrətim, ümidləri, arzuları bitirən, cavan yaşda şəhid olan şəhid. Bir dostuna arzuları danışan, kaş anama çıxıb gedə biləydim. Ana üçün qəlbi yanan, alışan, anasına qovuşanı tanıyan. İstəməyib atasının acısın, ağlamağa qoymayın siz atamı. Tənha qoyub indi qardaş bacısın, Fikrət adlı şəhidini tanıyın. Müəllim danışır deyir Fikrətin, məktəb tədbirində əsgər rolunu. Rolda da gördülər onun qeyrətin, məktəb tədbirindən o şəhid oldu. O şəhid ki, o şəhid ki arzuları natamam, vağzalısız toyu olan şəhidim, arzuları heç olmayıbdır tamam, bəx lampası toyda sınan şəhidim. Ondan övlad payı nişan qalmadı, bir dayı bir ata olum deyərmiş, heyf ki arzular geçək olmadı. Şairi kövrətdin, bəxsiz şəhidim. Şairi kövrətdin, bəxsiz şəhidim.